Dövlət Təhlükəsiz Xidmətinin Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxslərini həbs etməsi nə ilə bağlıdır? Azadlıq Radiosunu söhbət etdiyi müstəqil təhlilçilər hesab eləyir ki, Qarabağda müharibədən sonra hökumət nazirlikdə müəyyən təmizləmə əməliyyatı aparır, Türkiyənin tövsiyəsi ilə və dəstəyi ilə anti-korrupsiya tədbirləri həyata keçirir. Yerli media fevralın 13-də Nazirliyin Maliyyə İdarəsinin rəisi Rafail Xəlilov və nazirin 3 zabitinin həbs edildiyini, onların mənimsəmə və israf etmədə ittiham olunduğunu yazıb. Amma bu xəbəri nə rəsmi qurumlardan, nə də saxlananların yaxınlarından təsdiqləşdirmək mümkün olmayıb. Çox ciddi e, maliyyə intilərinə şəfqət gələcək. Hərbi mövzulardan yazan jurnalist Səxavət Məmməd deyir ki, Müdafiə Nazirliyində korrupsiya və rüşvət uzun illərdir ki, gündəmdədir. E, hə? ehtiyatlı olan zabitlər özləri belə çıxırlar, müsahibələr verirlər, məhkəmə prosesləri baş verir gündənə qədər, yəni bu məsələlər ilə bağlı. Yəni bu bir günün, üç günün, beş günün məsələsi deyil. Yəni bu çox böyük, geniş miqyaslıdır. Bu günə qədər bunun təməllini lap ik günlərdən, lap ik vaxtlardan gedib araşdırmaq lazımdır. Kimlər isə indi hazırda ə, belə dəyərlə də, müdafiə mənazirindən dövlət büdcəsindən ayrılan pulları yiyiblər və, və yoxdakı onları harasa köçürülüblər və indi ehtiyatda çıxıblar və həbs istebhadadılar. Özləri istədiyini yiyə bilərlər. Bu ittihama müdafiə nazirliyinə münasibət örmək mümkün olmayıb. Səxavət Məmməd hesab eləyir ki, əgər ciddi araşdırılarsa, korrupsiyanın miqyasının böyük olduğu üzə çıxacaq. O deyir ki, həbs olunan zabitlər yüksək rütbəli şəxslər olsa da, daha da yüksək rütbəli həmkarların cəzalandırılması və ya ən azından işdən çıxarılması ehtimalı da real ola bilər. Səxavət Məmməd deyir ki, Türkiyə ilə sülhə bəyanatı imzalanandan sonra Azərbaycan hökuməti Müdafiə Nazirliyi daxilində mümkün təxribatlardan da çəkinməyərək bu cür əməliyyatlar keçirməyə qərar vermiş kimi görünür. Bu bəyanamə keçən ilin iyununda imzalanıb iki ölkə arasında qarşılıqlı hərbi və strateji yardımı nəzərdə tutur. Artıq e, söhbət Müdafiə Nazirinin rəhbərliyinin dəyişilməsi perspektivini ortaya gətirəcək. Başqa bir təhlilçi Xəzər Hərbi Tədqiqatlar İnstitutunun direktoru Cəsur Süəmərlini də hesab eləyir ki, müdafiə hazırlığında hazırda maliyyə sahəsində həbslərin səbəblərindən biri də Türkiyə ilə bağlıdır o deyir ki Türk Silahlı Kuvveti təlimatçılar araşdırma apararaq vəziyyətin kritik olduğunu ortaya çıxarıblar. Artıq bu proses Azərbaycan daxili prosesi kimi deyil. Yəni Türkiyə artıq bu prosesə bir maraqlı tərəf kimi nəzarət edir və o baxımdan düşünmək olar ki, burada hansısa bir gözdən pərdə açmaq siyasətə nisbətən arxa planda qalacaq. Sözsüz ki, yəni ki, bu məsələlərdə deməli siyasi hakimiyyətin marağına toxunan məqamlar da ola bilər. Məsəl üçün alqı-satqı məsələləri, tenderlər və s. halıq ailənin marağına toxunan proseslər burada öz əksini tapır və hesab edirəm ki, o baxımdan daha çox hələftə orta və aşağı səviyyəli korrupsiya olacaq, daha yüksək səviyyəli korrupsiyaya son koyulması prosesi biraz geçişebilir. Ya Sursumərlini hesab elir ki, NATO-nun Building Integrity dürüstlüyün təmin olunması proqramı çərçivəsində Azərbaycana praktik dəstək göstərilməsi üçün rəsmi Bakı ordu sahəsində anti-korrupsiya tədbirlərində qətiyyətli olduğunu sübut etməlidir və bu son tədbirlərin bir səbəbi də həmin proqramın tələbi ola bilər. Azərbaycan rəsmiləri bir qayda olaraq korrupsiya ilə effektiv mübarizə apardıqlarını desələr də, ümumilikdə son illər Azərbaycanın Beynəlxalq Korrupsiya Reytinqi də aşağı olaraq qalır. Beynəlxalq Fövqü təşkilatı keçən il Azərbaycanda dövlət sektorunda şəffaflığın durumuna görə ölkəyə 100 mümkün baldan 30 bal verib.